mi dinləyirlər. Qardaş, nərmini öldürən elə nərminin çəkicisidir. Kamil müəllimin oğlu Altaydır. Nolyedi markalı maşın sürür, nömrəsi də 069'dur. Demək, onun qardaşı da, yeznəsi də polisdir. Çox adam bunu bilir, nərmini öldürdüyünü, qorxusuna heç kim demir. Yazır, o xəstə ilkini yalandan baxdılar içəri. O, 6 ay öldürdü qədə. Öldü də ölən nərminin qorxusudur. 100% əmin ol, dəqiq deyilər. Ələkbərov 6 ay Famil oğlu var. Dondarda 069 nömrəli də 07 sürü. O nərmini bədbəxt edib. Dondarda çox adam bilir bunu. Amma qorxusundan səslərini heç kim çıxarda bilmir. Heç kim ona bata bilmir. Dondarda riyaziyyat müəllimi var. Famil müəllim. Onun oğludur. Balaca qalırda polisdir. Qardaş, bu Onraş Altay çox maniak adamdır. Kətdə öz qardaşının arvadını zorladı. Çox maniak adamdır. Görün nə gündəyir ki, bir qızın qatilini kəndir 80% bilir, amma deməyə qorxur. Kənd dedib onun əlindən, neçə nəfəri haqsız yerə döydürüb, apaz adamdır, üstündə qanunsuz tapanca gəldirir. Çox adamla dalaşanda üstünə silah çıxardır. Hamı ondan qaçır, bilir ki, arxası bərkdir. Traktorla dostum, elin traktoru arxası. Deməli, o uşaq həmən vaxtı əlindən qaçmaq istəyir və çığırsını uşağın qorşuda iki nəfər uşaq görür və traktorun adamıdır deyə kənddə çox adam bilir səsin çıxartmır. Həmən bu qadirdən ülkinin əmsi olan prinsipi var. Onun və polisin boynuna qoydular. İlkinin və polisin boynuna qoydular. İlkini tutdular və ilkinin əmsi oğlu polisdə ilkinin əmsi oğlu polisdə işlər çıxarıldı. Barəsində istintaq gedir. Fikir var ki, ilkinin əmsi oğlu polisi də tutduralar. Hamısını edən, bax bu Altaydır. Milləti bəzbər etdi qəstinə. Uşağı qaçırmağını, yandırdığını görürdü. Ələkbərov, Asif Əkbəroğlu, kənd sakini, bir də Rızayev, Vüsal Fərmanoğlu. Deməli, bu hal şahidləri kənddə danışıblar, Altayın öldürdüyünü və evindən Altayın subusa tapılır. Altayı örtbasdır elədilər. Uşağın qanı Altayın bazalından tapıldı. Və arabaya qoyub, Gecə gətirib, əvvəlcədən yandırdığı yerə tuğlayıb. Arabada da qan izi tapılır. Qızımız Nərminin rəhmətliyin ikisi də qorxusudur. İlkin də bu da. Amma bir də düşməkçilikləri var. Gecə tuğlayanda həmən Asif görüb, Asifi necə zakona qoydularsa, Asifi necə qorxudularsa, Asif çirildi, səsini kəsdi. Nərminin əmisi oğlu bilir. Ama o da sessiz çıkartmalar korkur. Gezdesi mayor da mı? Gezdesi mayor. Kardeşi polistir, hürmetli adamların da. Hamı korkur da prokurorun adamı, nazirlikçi adamı. Evet, cinayet tezi olanda Nermin'in emisi sızdırdı polise ki Altay'da şüphelenirler. Demeli Nermin'in emisini çağırıp susturdular. Söhbeti, onunla Altay'ın söhbeti dayandı. Altay'ın evi var, bir kende, bir yabanlıkta, böyük arkın kırağında. Orada boş evi var. Orada saxlayır qızı. O evdə çox gəlinləri, həmən o böyük arxın qırağındakı evdə çox qızların bakirəliyini pozub. Deməli, uşaq onun, Nərmin onun evinin yanından keçir nənəsi gilə gedirmiş. Zaten nənəsi böyüdüb onun. Deməli, evin yanındakı alladıb içəri salıbdı. Eynən özləri elədiyi prosesi elə. Bu polislər özləri elədiyi prosesi, hansı o mayor var orada, o elə eynən ilkinin boynuna atıbdır,